Xəbər verdiyimiz kimi meyxanaçı Xəyyam Əhmədlinin səhhətində problem yaranıb. Sənət adamları və məşhurlar onu ziyarət edərək dəstək olmağa çalışırlar. Polkovnik leytinant Ramil Səfərov Xəyyam Əhmədlinin yanına gedib. Qəhrəman hərbiçimiz meyxanaçının vəziyyəti ilə maraqlanıb. Qeyd edək ki, Ramil Səfərov 2006-cı ildə Macaristanda həbsdə olduğu zaman Xəyyam Əhmədli ona Məmləkətim adlı meyxana həsr etmişdi.